Salam. Avqustun 29-unda peşəkar jurnalist qabiliyyətinə heç bir şübhəmiz olmayan hörmətli Sevinc Osman qızının YouTube kanalında hər zamanki kimi maraqlı veriliş olub. Qonağı isə Amerikada yaşayan azərbaycanlı siyasi mühacir və Sevinc qədər hörməti olan Ramiz Yunus olub. Ramiz bəyin çıxışının bugün bizim verilişi mövzusu olmasına səbəb isə onun verilişdə səsləndirdiyi fikirlər olub. Yox, daha dəqiq desəm, bu adam çox fikir səsləndirə bilər, amma məhz Kanal 13-ün ünvanına səsləndirilən ittihamlar olub. Belə ki, Ramiz bəy verilişdə Kanal 13 haqda özünün uydurub, yaxud da Qurban Məmmədovdan eşidib, inandığı fikirləri söyləyib. Dünənki verilişə baxanlar bildi nəyə deyirəm, baxmayanlar üçün isə mən danışacağım. Deməli, çox hörmətli Ramiz Yunus deyib ki, Kanal 13 iqtidara satılıb və altını çizərək qeyd edib ki, kanalımızın efirinə çıxanlar da satılmışlardı. Yəni, bu kanalın efirinə son 1-2 həftə çıxanları sizə sayaq və siz qərar verin ki, dəyərli Ramiz bəy bizi nədə itham edir. Onda belə çıxır ki, Milli Şuranın sədri Cəmil Həsənli, AXCB sədri Əli Kərimli, AX Partiya sədri Tural Abbaslı, Səfir İsfəndiyar Vahabzadə, VİP sədri Əli Əliyev, Yalın sədri İlqar Məmmədov isə Qəmbərov, Eldar Sabiroğlu, keçmiş müdafiə naziri Rəhim Qaziyev, Gültəkin xanım Həcibəyli hətta vaxtı ikən efirimizə çıxan Ramiz Yunus özü və Azərbaycan xalqının dərdi səri başından aşan yüzlərlə nümayəndəsi. Əlbəttə, belə fikirləri Qurban Məmmədovlar deyəndə reaksiya verməzdik, amma bu ittihamı bu dəfə Azərbaycan siyasi establishmentinin təcrübəli bir adamı olduğunu deyən Ramiz Yunus deyib. Sözünüzə demək olmasın, bir növbəli aponentlərdən biri sizsiniz və Turan TV-dir, Qənimət Zahidin kanalıdır. Biz bunu görürük. O birilər də demək olar ki, yəni ki, Azad Sözdə bugünləri işləyir, blogerlər də bunu fəaliyyət göstərirlər, Mehman Hüseynov oradan, Avropada oturan bizim blogerlərimiz Orduxan və o biriləri. Və ona görə bugünləri yenə də siz qeyd elədiyiniz kimi pulsuz, bir adam, bir blogger kimi, bir adam, bir jurnalist kimi, sizi kimi, ya da Qənimət Zahid kimi. Bak, belə onlarla üzbəz oturan, milyonları olan, avadanlıqları olan, yəni ki, istərmiş şahini götürün, onun kanalını istəyir, eyni olanı götürün, istəyir TV müsahibatı götürün, istəyir kanal 13-ü götürün, başa düşürsün. Onlar hamısı bugünləri sizin aponentlərinizdir. Və onlar görürlər ki, bu müharibədə onlar uduzurlar. Bilirsiniz, niyə görə uduzurlar? İlk növbədə imkana görə deyil. Çünki bu tərəfdə həqiqət var. Siz həqiqəti söyləyirsiniz, hansını ki, bayaqların verilişi bundan başlamışam da, onlar eşitmək istəmirlər və onlar istəmirlər ki, bunu bizim cəmiyyətimiz eşitsin. Cəmiyyətə də bunu deyəndə biz baxırıq da, sizdə nə qədər izləyici var, 100 mindən çox, sizdə də 100 mindən çox, Qənimət Zahiddə də Azərbaycan Saati Azadlıqda da 100 mindən çox, yəni ki, Azad Sözdə də 100 mindən çox. Bunlara bir baxın nə qədər. Ondan başqa, sizdə, məsəl üçün, mən özümdən danışım. Mən sizdə danışıram 2 günə 50 min baxış bıçağı. Yəni ki, o qədər adam baxır. Daha demirəm, YouTube, Facebook, o biri kontentlərdə çıxanda bunlar. Ona görə, bunun qabağını almaq istəyirlər. Həm bilməyəndə də onlar belə müdaxilələri eləyirlər. Əlbəttə ki, bu bugünlər olub, bu sabahları olacaq. Daha sonra Ramiz Yunus Sevinc Osman qızına deyir, diqqətlə fikir verin və araşdırın, Kanal 13-ün rəhbəri kimdir? Necə olur ki, Avropada fəaliyyət göstərən müxalif kanalların heç birinin cəsarəti çatıb, Bakıda ofis aça bilmir, ancaq Kanal 13-ün milyonluq ofisi və avadanlıqlar var. Nə əməkdaşlarına, nə rəhbərlərinə gözün üstə qaşın var deyən yoxdur. Bu da sübut edir ki, Kanal 13 satılıb. Dəyərli Ramiz bəyi 2-3 il əvvəl kanalın efirində qonaq edəndə Ramiz bəy hələ iqtidara satılmadığımızı düşünürdü. O zaman bizə reper oxşayan bu yaşlı siyasətçini niyə efirə buraxmısınız deyə irad tutanlar da oldu. Olsun, Azərbaycan auditoriyası da Ramiz Yunusdakı pul deyil ki, hamı tərəfindən sevilsin. İndiki hakimiyyət ola-ola bu siyasi məhbuslar ya çox olurdu, ya az olurdu, amma onlar daimi var idi. Və ona görə əlbəttə ki, bu xoş təsir bağışlamır və
biz məsəl üçün gündəmə gətirəndə Azərbaycanla bağlı hansı məsələlər, bu Amerika gündəmə bu məsələlər elə belə gəlib çıxmır. Mən istəyirəm siz biləsiniz, bu konqresdə gedən proseslər, ya ümumiyyətlə hansısa bəyanat kimsə verir, istər dövlət departamenti, istər hansısa siyasi xadim, bilin ki, bu məlumat hardansa gedib onlara çatır. Bu məlumat hardan çatır? Ya içəridən Azərbaycanın özündən gəlir, orada Amerika səfirliyi var, əlbəttə ki, onlar ona görə orada işləyirlər. Ya da burada biz kimi Azərbaycanla bağlı insanlar, ya media nümayəndələri, ya kimsə bunu, çünki siz bilməli, başa düşməlisiniz ki, Azərbaycan çox kiçik ölkədir və Azərbaycan və onun problemləri Amerikanın siyasi establishmentin stolun üstündə deyil. Amma görünür, hörmətli Ramiz Yunus kimin haqda danışdığını unudur və ona kanalımızın qısa tarixçəsini danışmaq zorundayım. Kanal 13 hələ Azərbaycanda internetin iyisi təzə-təzə formalaşanda, internet TV fikrinin heç kəsin ağlına gəlmədiyi vaxtda 2008-ci ilə yaranıb, balaca dar bir otaqda fəaliyyətə başladı Azərbaycanda, bir ilkə imza atıb, ilk oldu. Nəinki Azərbaycanda, bütün Qafqazda. İlk oldu, düz 11 ildir dəqiq, qərəzsiz və vicdanla, kiçik kollektivlə, qısıtlı büdcə ilə işləyirik. Biz sizin dediyiniz kimi nə iqtidarın, nə də müxalifətin kanalıyıq. Biz xalqın kanalıyıq. Xalqın kəsilmiş səsi harayıq. Biz haqqın kanalıyıq. Çox vaxt media qaydalarına uyğun olaraq öz mövqeyimizi efirə vermirik, bitərəfliyə əməl edirik, susuruq, amma bitərəf olmağımız, laqeyd olmağımız demək deyil və bunun cəzasını aşağıdakı kimi çəkmişik və çəkirik kanalın təsisçilərindən olan Anar Orucov haqda əsassız başlanan cinayət işindən sonra 5 ildir ki, ölkəni tərk etməyə məcbur edilib. Bakı ofisinin rəhbəri Əziz Orucov isə elə burada, Bakıda kanalımızın başındadır. 2016-cı ildə Bakı Ağır Cinayətlər Məhkəməsində qondarma ittihamla mühakimə olunub 6 il həbs cəzası alıb. İndi şərti azadlığa çıxsa da, hələ də üstündə 2 illik həbs var. Əməkdaşlarımız demək olar ki, hər aksiyada, mitingdə, aidi sorğuda belə polis tərəfindən saxlanılır, təzyiqlərə məruz qalır. Yaddaşlarımızı təzələmək üçün buyurun, baxın. Mənim oğlumun heç bir günahı yoxdur. Orada da ki, vəkillər də dedilər, bəraət istədilər hətta. Onun günahı olsa vəkil bəraət istəməyə bilməzdi, istəyə bilməzdi. Amma məhkəmə ona 6 il oxu deyil, 6 il hava gələcək başıma. Heç bir günahı yoxdur axı onun. Onun günahı yoxdur axı. 6 il nə deməkdir? Bu 6 ilin necə dillər var olub deyə bilirlər. Bu 6 il sözü mənim ömrümü gödətdi. Məni 8 ayda tutublar, iş veriblər, xəstə salıblar. İndi də 6 il deməklə məni. Nə deməkdir 6 il? Dövsə bilmirəm. Sağ olun. Çox minnətdaram hamınıza. Həmişə diqqətdə saxladığınız üçün, həmişə xüsusi olaraq. Necə də azadlıq? Baş gicəlləndirici. Çox gözlənilməz və fərqli bir şeydir ki, həmişə Cavad bəylə söhbət edəndə biz deyirlər, sən nə tərk tutulursan, elə də çıxarsan. Amma gözlənilməz. Heç bir təsiratı, heç bir insan belə anlaya bilmirsən ki, niyə tutuldun və niyə buraxıldın sadəcə. Bunu insan bəlkə zamanla dərk eləyə bilərsən, zamanla. Mən həmişə, indi də deyirəm ki, bəlkə də bu yuxudan ayıldın, gördün ki, yox, elə həmin qoykanda yatıbsan. Bayırda da ölsən. Çünki həmişə o qədər azadlıqda görmüşəm ki, işdə görmüşəm ki, növzüm, küçədə görmüşəm ki, evə gedən görmüşəm ki,
Qapının kodunu bir dəfə gəlib gətirdim, açılmırdı. Mən 15 ildən artıqdır jurnalistikadayam. Yəni, jurnalistikanı mən canımla, qanımla bağlı bir insan olmuşam. Hamımız bağlıyıq. Siz də bağlı olmasa, siz də bugün burada olmazdınız. Amma mən özümü jurnalistikasız təsəvvür eləməmişəm heçə vaxt. Heç şübhəsiz ki, mən qayıdacağım jurnalistika, çünki jurnalistika mənəm. Azad mədiyasızdırma bilməm! Bugün mətbuat günü münasibəti ilə bir qrup media nümayəndəsi etiraz yürüşü keçirib. İlk öncə Daxili İşlər Nazirliyi önünə gələn media nümayəndələri polis tərəfindən ərazidən uzaqlaşdırılıb. Daha sonra yürüşü Mətbuat Şurası önündə keçirməyə cəhd edən media nümayəndələrinə qarşı polis güc tətbiq edib. Nəticədə jurnalist Nurlan Qəhrəmanlı polis tərəfindən saxlanılaraq naməlum istiqamət aparılıb. Bu məsələnin birinci tərəfi gələk, məsələnin ikinci tərəfinə. Bəli, biz yeganə sözünü deyən kanalıq ki, Bakıda da, Almaniyada ofisimiz var və buradan idarə olunuruq və peşəkar qaydada idarə olunuruq. Bəzi sizin müxalifət dediyiniz kanallar kimi xaricdə oturub nə söyüş söyürük, nə də hansısa qüvvənin ruporuna çevrilmişik. Mübarizənin mərkəzi nöqtəsində Azərbaycandayıq. Həm mənəvi, həm də fiziki olaraq xalqın yanındayıq. 23 ildə heç kim insan yaşayışı olmayan bir yerdə yaşayırıq. Heç bir yerdə insan yaşayışına uyğun olmayan yerdə. Komissiya gəlsin, yoxlama gəlsin, nə gəlir gəlsin, yoxlasın, baxsın da. Deputat deyir ki, getsin qaşqın toya getməsin. Deputatın arvadı 5000-ə şuba gəlir. Mən də istəyirəm gəlim, amma məlliməyəm. Mən 350 manat başına yaşaya bilmirəm. İsti su istəyirik. Mən də isti su istəyirəm. Mən də onlar kimi konfort evdə yaşamaq istəyirəm. Mən də onun gəlini kimi istirahətdə də getmək istəyirəm. O hansı deputatı deyir, ayağımı yorğanına görə uzadır. Mən ayağımı onun yorğanına uzadıram ki. Mən o deputata nifrət edirəm. O deputat mənim insanıma seçilibdir. O deputatı müəllim yetişdiribdir. Ayıb olsun o deputatlara ki, heylə çıxışlar eləyirlər. Hadi Rəcəbli deyir ki, müəllim getsin fəylə işləsin. Ölüm olsun heylə deputatlara. Heylə xalqını, millətini alçaldan deputatlara. Qoy gəlsin görsün də, o deputat gəlsin görsün qaşqın burada nə gündə yaşayır. Nəyə baxdı prokuror? Nədir gələ rüşvət aldılar? Gələ gidilər? Verməyəcəm o öyü! Belə iki dünya bir ola ha! Erməniyə verərəm, verməyəcəm! Mənim öyümü qaydasın İbrahim! Xəstəl yetişmişəm mən üçün! İndə edər bana bax! Bugün insan var mənə! Mənim uşaqlarına bax, hamısı havada qalıb, yoxdur qeydiyyatı! Nədən prezidentsən? Var ya, bax insan! Bizim itkiyyədə yatabilirsiniz. O ki qaldı bahalı studiyalar, ofis və avadanlıqlara, buyurun baxın, bu da bizim milyonluq 100 kvadrat metrlik ofisimiz və avadanlıqlarımız. İndi yaxın oturun, gözlərinizi dörd açaraq diqqətlə bizə baxın Ramiz bəy. Bu da bizim sizin təbirinizcə desək, oliqarxlara layiq yüksək texnologiyalarla təchiz olunmuş ofisimiz. Küstar üsulla hazırladığımız xromaki, projektorlar, kanalın yarandığı 2008-ci ildən bu yana dəyişdirilməyən kameralarımız, ayaqda güclə dayanan əli qolu qırılmış ştativlərimiz və ərazisi bitib tükənməz bir otaqlı ofisimiz. Nədir? Gözləriniz qamaşdı? Gəlir məsələnin üçüncü tərəfinə. Çox qərəzlisiniz Ramiz bəy, hətta həddindən çox. Elə sizə bizi itham etməyə bu imkanı verən həmkarım Sevinç Osman qızına qarşı ölkənin troll mediası hücum kampaniyası aparanda həmkarımızı ən qətiyyətlə müdafiə edənlərdən biri də məhz Kanal 13 oldu. Biz olduq. Xatırlamaq istəmirsiniz? Eyb olmaz, biz xatırladarıq. Mirşahindən keçək elə Mirşahinin özünə. Hərdən düşünürsən ki, bu həmin Mirşahindir ki, rəhmətli Çingiz Mustafayev yanına salıb, Qarabağda namusumuz sayılan Azərbaycan qadının qeyrətini qorumaq üçün cəbhə bölgəsinə getmişdi.
İnsan bu qədər dəyişərmiş ilahi. Yəqin geni dəyişdirilmiş xiyardandır. Tərəvəzə meyvəyə o qədər dərman qatırlar ki, burdan bura erməniyə bir söz deyə bilməyən Mirşahin atlanıb ta okyanın o tayında Sevinc Osman qızına söz atır, onu təhqir edir. Kiminin əvvəli, kiminin axırı. Yaradıcılığına milli qəhrəmanımız Çingiz Mustafayevin yanında başlayan, onun şotuna məşhur olan birinin indi səadətini Əli Kərimlinin alt paltarında, Azərbaycan xanımının bikinisində axtarması onun özünün Marian çökəkliyindən daha da dərində olduğunun göstəricisidir. İnçək bir şey deyil, amma ürək bulandırır. Yer də pult da deyil ki, düyməsini basasan aralana bu girə yerə. Öz gözündə tiri görməyən Mirşahin Sevinc Osman qızının gözündə çöp axtarır. Arada bir başını gözünün üstünə düşmüş içində qurdalanıb nəsə tapmaq istədiyin alt paltarlarından çıxart ki, söz dediyin insanın kim olduğunu görəsən. Bu təhqir etdiyin müəllim dediyin Osman Mirzəyevin qızıdır. Vaxtında bir yerdə aynəsində işlədiyiniz Sevinc Osman qızıdır. Bu şəkilə Osman müəllimin gözlərinə diqqətlə bax. Bəlkə, deyirəm də, bəlkə nə etdiyindən, nə dediyindən, bu qəhrəman insanın baxışlarından bəlkə utanasan. Bəlkə də bizdən hansısa verilişə görə Ramiz bəy Yunus İnci, biz öz mövqeyimizi kiməsə sırmırıq. Biz fərqli fikirlərə öz efirimizdə yer veririk. Razı olmadığınız nəsə varsa buyurun deyin. Qapımız özünüzə açıqdır, elə bizim kanalda. Bəli, iqtidara satılıb deyə ağ yalan uydurduğunuz, ittiham etdiyiniz kanalımızda. Hər zaman fikirlərinizi efirə verməyə hazırıq. Onda siz də 20 ildir yaşadığınız Amerikada hələ də öyrənə bilmədiyiniz media azadlığı anlayışının Azərbaycanda da var olması üçün həyat və azadlıqlarını riskə qoyan mübariz insanlardan tərəfsiz media mühacirlərindən bəlkə nəsə öyrəndiniz və sustunuz. Jurnalist etiqamız olsa da, vətəndaş mövqeyimiz də var. Biz yaxşını pisdən ayıran kanalıq Ramiz Yunusun da, Sevinc Osman qızının da yerini bilirik. Məsələn, mən heç vaxt deyə bilmərəm ki, Ramiz Yunus iqtidara və ya kiməsə satılıb. Çünki birinin haqqına girə bilmərəm, günah qazana bilmərəm, babalıya bilmərəm. Amma tam məsuliyyətlə deyə bilərəm ki, 1000 Ramiz Yunus olsun, bir kanal 13-ün etdiyinin yarısını da edə bilməz bu millət üçün, bilirsiniz həm də niyə? Çünki biz çox özündən deyənlərdən fərqli olaraq dəyərlərlə yaşayırıq. Həm də Rəsulzadə, Elçi bəy bizim dəyərlərimizdir. Onlara dil uzatmaq olmaz. Dəyərləri sarsıtmaq istəyənlər ermənilərdən də betərdir.